Gördüyünüz bu hamam Qasım bəy hamamı Bakının məşhur milyonçularından və əsilzadələrindən biri olmuş. 4 əsilzadə soyadından birinin daşıyıcısı olan Səlim xanlara məxsus olub. Təşəkkür etmək istəyirəm ki, gəlmişsiniz. Təşəkkürlərindən biri İçəri Şəhər Qoruq Memorial İdarəsinə bildirirəm və Baku Kristofov işçi heyətinə xüsusən də Elçin Məlim və Cəmal xanım bizə çox hamı dəstək oldu. Burada ayrı bir fərdi bir söhbət var, yəni burada pıçıltı var insan. Thank you.